Gürcüstanda azərbaycanlı uşaqlar üçün bayram tədbiri təşkil edilib. Rustavi şəhərində keçirilən mərasimdə 44 günlük vətən müharibəsində şəhid olan əslən gürcüstanlı hərbiçilərin yaxınları da iştirak ediblər. Balacaları təbrik edən səfir Faiq Quliyev bildirib ki, Gürcüstanda yaşayan azərbaycanlıların sosial rifahının yüksəldilməsi hər zaman Azərbaycan dövlətinin diqqət mərkəzindədir. Prezident İlham Əliyevin tapşırığına əsasən soydaşlarımızın yaşadığı bölgələrdə uşaq bağçalarının təmir və tikintisi həyata keçirilib. Həmçinin ərzində Gürcüstanın ali məktəblərində təhsil alan 1500 nəfər azərbaycanlı tələbənin təhsil haqları ödənilib. Tədbir azərbaycanlı məktəblərin rəqs və mahnı ifaları ilə davam edib. Sonda az yaşlılara hədiyyələr verilib, sağlamlıq imkanları məhdud yeniyetmələrə əl-ələ arabaları təqdim edilib.